Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi qarşısında etirazlarını bildirən Elnura Cəfərova və həyat yoldaşı Cavanşir Cəfərov kanalımıza müsahibə verərək bildiriblər ki, onlar illərdir ki, evlə təmin olunmur. Maddi vəziyyətləri yaxşı olmadığı üçün təmirsiz bir mənzildə məskunlaşmaq məcburiyyətində qalan ailəyə Ağdamda evlə təmin ediləcəkləri vədi verilib. Vətəndaşlar iddia edir ki, o müddət ərzində müvəqqəti sığınacaqla təmin olunmaq üçün müraciət etdikləri Qaçqın.com səlahiyyətli şəxslərindən biri onları qəbul otağından qovub. Kanalımıza açıqlama verən Qaçqın və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin Mətbuat Xidmətinin əməkdaşı Nazilə Alməmmədova isə iddiaları təkzib edib. O bildirib ki, sözü gedən ailəyə Sumqayıt şəhərində evlə təmin edilməsi təklif olunsa da, onlar qəbul etməyərək Ramanı qəsəbəsində evlə təmin edilmək istədiklərini bildiriblər. Ailə isə öz növbəsində bu məlumatın doğru olmadığını iddia edir. Təfərrüatlar video reportajda. Cəfərova Elnurə, Cavanşir yoldaşı Nazim qızıyam. Elnurə xanım, bax bundan dəfələrləndir siz məcburi köçkünlərə Dövlət Komitəsindən narazısınız və bu quruma etiraz edirsiniz. Probleminizi danışardınız və etiraz səbəbiniz. Heç nə istəmirəm. Mən sadəcə ev istəyirəm. Mənə yaşayış yeri versin. Ağdam rayonu Baş Qərbən kəndinə gedənə kimi mənə yaşayış yeri versinlər ki, mən uşağımı saxlayım. Mən pandemiya dövründə bu uşağı külfət ailədə necə saxlayım? Qardaşımın sığınacaq evinə girmişəm. Qaçqın.com da gəlib oranı yaxşı çəkib ki, krizlər belə gedir, belə gedir. Mənə ev vermirlər. Evi olanlara, altında 70 minlik, 80 minlik maşınları olanlara ev verirlər, mənə vermirlər. Özüm də xəstəyim, ürək xəstəsiyəm. Bax, dərman içmişəm. Hal-hazırda zorla ayaq üstə dururam. Bu dəqiqə pürüzsüm tutubdur, zorla dururam. Danışa bilmirəm. Mehriban xanımım dönə-dönə müraciət eləmişəm sizin vasitəsizlə ki, cənab prezidentmiş, cənab Mehriban xanım, Azərbaycanın vizitli xanımı prezidenti, danışa da bilmirəm, şəkərim də var. Problemimizi deyin. Problem necə? Ev istəyirəm. Yoldaşım qul bazarına çıxdı, ayaqları yara tökübdü təmiz. Pəhlə bazarına çıxıb. Mən bu 5 yaşında, 6 yaşın içində olan uşağa... Uşağı göstərmək da. Uşağa mən ev istəyirəm. Evi olsun, məktəbə gedəcək, yaşayış yeri yoxdur burada hal-hazırda bu uşağın. Məktəbə gedəcək, mənim imkanım yoxdur. Mən kirə verim, yoxsa buna məktəb paltarı alıb yeməyəm. Bundan öncə də komitəyə müraciət eləmişdiniz. Hə, söz verdilər ki, ilin əlvəri sizə ev veriləcək Sumqayıtdan, verilmədi, dayandı. Sonra mənə söz verdi ki, Natiq müəllim ayın axırına kimi mənə söz verir. Ayın axırına kimi, vaxt qoy, ayın axırı gələrsən, sizə süpürsün. Ayın axırı gəlir, oldu, bu gün ayın 5 gəlmişəm. Yox, sizə ev verilməyəcək, siz Ağdama gedirəcək. Mən deməmişəm. Mən imtina yazmamışam ora. Mən ora imtina yazmamışam. Ora imtina yazmam. Bugün komitədə səlahiyyətli şəxslə görüşdünüzmü? Heç birindən görüşdürmədilər məni. Faiq müəllim qayıtı deyir ki, onu yola sal çıxsın, geçsin. Çöllərdə qalmışam. 15 ildən sonra Allah Taala Azərbaycan saldatı verib, çöllərdə qalmışam. Bir dənə yerdə qalan, sanlar krizlər də onun əl-ayağını yeyibdi. Ağdam alana gedənə ki, mabidinə sığınacaq versinlər, mən yem yaşayım orada. Qalmışam çöllərdə. Üçüncü görüşdən razı qaldınız mı? Üçüncü görüşdən də gəldiniz, çətiniz, işqalandığınız üçün bu mabidə versinlər. Mən qalmışam çöllərdə valla. Komitədə hansı səlahiyyətli şəxslə görüşmüsünüz mü? Girdim içəri, adı nəydi oğlan? Oğlanın adı nəydi orada ki, məni çıxara çıxardı? Faiq müəllim mənə oradan deyir ki, çıxın çölə deyir, çıx çölə. Nazilə Alməmmədova, Dövlət Komitəsinin Mətbuat Xidmətində əməkdaşıyam. Cəfərova Elnurə xanım dəfələrlə Dövlət Komitəsinə müraciət edib, qəbullarda olub, yəni o müraciətlərinə baxılıb. Vətən müharibəsindən öncə həmin ailəyə, yəni Sumqayıtda tikilmiş yeni qəsəbədə mənzilə köçmək təklif olunub. Yəni bu dəfələrlə kameraların qarşısında siz özünüz də çəkmisiniz, digər televiziya kanallarda çəkib ki, dəfələrlə kameraların qarşısında təklif olunub və onlar dəfələrlə də kamera qarşısında imtina ediblər ki, biz Ramana qəsəbəsinə yeni mənzilə təmin olmaq istəyirik. Eyni zamanda özünün də qeyd etdiyi kimi, yəni onlara nəzərdə tutulub ki, Ramana qəsəbəsində yeni mənzillərlə təmin olsunlar. Lakin vətən müharibəsindən sonra Dövlət Komitəsinin balansında olan mənzillər şəhidlər və müharibə veteranlarına verilmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilib və bundan sonra da Dövlət Komitəsinin balansında hər hansı bir yeni yaşayış kompleksi olmayıb və boş mənzil fondu da yoxdur. Ona görə də həmin məcburi köçkün ailəsi yenidən, yəni böyük qayıdış başladıqda öz qeydiyyatda olduqları məcburi köçkün düşdükləri rayonda yeni mənzillərlə təmin olunacaqlar. Deyirlər ki, bugün komitədə görüş keçirdikləri zaman hər hansı komitənin səlahiyyətli şəxslər tərəfindən qovulublar. Bu haqda nə deyə bilərsiniz? Yəni onlar heç bir qovulma ola bilməz. Onlara izah olunur, məsələ, problem, vəziyyət izah olunur, qeyd olunur ki, yəni boş mənzil fondu yoxdur. Faiq müəllim qəbulunda olublar. Eyni zamanda mən özüm də onlarla danışmışam. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.